Dövlət Məşğulluq Agentliyi tərəfindən 9 saylı ərazi məşğulluq filialında əmək yarmarkası keçirilib. Əmək yarmarkası Quba, Xaçmaz və Qusar rayonlarında qeydiyyatda olan sakinlərə əhatə edib. Aktiv məşğulluq tədbirində işsiz və iş axtaran şəxslərə 24 müəssisə tərəfindən 200-dən artıq vakant iş yeri təqdim edilib. Dövlət Məşğulluq Agentliyinin dəstəyi ilə 9 saylı ərazi məşğulluq tərəfindən bugün mövcud qanunvericinin tələblərinə uyğun olaraq əmək yarmarkası keçirilir. Bu əmək yarmarkasının əsas məqsədi işə götürənlərlə işsizlərin birbaşa təmasını yaratmaq və bu vətəndaşlarımızın bundan maksimum yararlanaraq öz münasib işlərini tapmalarıdır. Yarmarka zamanı 200-ə yaxın şəxs təqdim edilən vakansiyalar üzrə müraciət edib və onların müraciətləri aidiyyatı üzrə yönləndirilib. Ali təhsilliyəm, xaricdə təhsil almışam. Bir gün eşitdim ki, əmək yarmarkası var Qubada. Gəldim ki, ixtisasıma uyğun bir iş axtarım. Turizm şirkəti üzrə iş axtarıram, turizm ixtisası üzrə. İnşallah alınsa işləmək istəyirəm turizm sahəsi üzrə. Yarmarkada mən bugün iştirak elədim, öz kəndimdə iş axtarırdım. Qaldı yanvarın birindən sonra. Nə dedilər? Dedilər ki, yanvarın birindən gələrsiniz məşğulluğa, məşğulluqda orada sizi işinə təmir elərik. Qeyd edək ki, əmək yarmarkalarında müəssisələrdə olan vakant iş yerləri işsiz və iş axtaran vətəndaşlara təklif olunur və Dövlət Məşğulluq Agentliyinin fəaliyyət istiqamətləri və layihələri barədə məlumat verilir. Əsas məqsəd işsiz və iş axtaran şəxslərin əmək bazarına çıxışının dəstəklənməsi, onların məşğulluğunun təmin edilməsidir.